Güclü külək Goranboyda da fəsadsız ötüşməyib. Təbiət hadisəsi 5 mərtəbəli binanın dam örtüyünü yerə atıb, rayon sakininin avtomobilinin üzərinə ağac düşüb. Rayon ərazisində kənd və qəsəbələrdə iri gövdəli ağaclar küləyə tab gətirməyərək aşıb. Elektrik enerjisi verilişində fasilələr yaranıb. Təbiət hadisəsi zamanı Cəfər Cabbarlı küçəsində yerləşən 5 mərtəbəli binanın dam örtüyü küləyin təsirindən küçəyə düşüb. Hadisə zamanı xəsarət alan olmasa da, bəzi bina sakinlərinin pəncərələri də yararsız hala düşüb. İri gövdəli çınar ağacı Goranboyda kökündən qoparaq, yolu açdığından küçədə hərəkət də bir müddət çətinləşib. Küləyin aşırdığı ağac rayon sakininə məxsus minik maşınının üzərinə düşərək, onu da yararsız hala salıb. Təbiət hadisəsi zamanı rayonun Qızıl Hacılı qəsəbəsi, Boluslu kəndlərində də iri gövdəli ağaclar aşıb. Rayonun bir neçə yaşayış məntəqəsində elektrik enerjisinin verilişi dayandırılıb. Fəsadların aradan qaldırılması üçün aidiyyatı qurumlar hərəkətə keçib. Thank you.